Salam, Füza Televiziyasının efirində mən Tural İsmailovun təqdimatında yenidən arxa plan verilişində görüşürük. Bugün yenə biz elm, düşüncə, tədqiqat sahəsinə nəzər salmağa çalışacaq və studiyamızın qonağı Sosial Tədqiqatlar Mərkəzi İdarə Heyətinin üzvü tədqiqatçı Prof. Tahirə Allahyarovadır. Tahirə xanım, xoş gəlmiş. Hoş geldin. Tahirə xanım, tez-tez əbədi ziyalı mövzusundan bəhs olunur. Ümumiyyətlə, əbədi ziyalı nə deməkdir? 21-ci əsrin alimi, ziyalısı, intellektualı necə olmalıdır? Çünki məsələ həm ölkə daxilində çox ciddi müzakirə olunur, həm də biz görürük ki, beynəlxalq saytlarda, media platformalarında tez-tez bu barədə müzakirələr aparılır. Ümumiyyətlə, klassik ziyalı ilə 21-ci əsrin ziyalısı arasında mahiyyət dəyişibmi? Fərqlər nələrdir? Oxşarlıqlar nələrdir? Təşəkkür edirəm. Əvvəla Füzat TV'ye davet ettiğiniz için teşekkür etmek istedim. Füzat sözünün benim için gerçekten çok büyük mənası var. Ve bu enenin deyirdim ki irsi, bu bir bizim bir irsimizdir. Onu yaşadanlara da teşekkür etmek istedim. Hem de bir məsuliyyətdir burada çıxış eləmək. Dediğiniz sualıyla oradan istedim, çıxış edeyim. 100 il evvelki Füzat yaradan ziyalılar. Və bugün 21-ci əsrin 2-ci 10 illiyindəki ziyalılar. Buradakı fərqdən elə izah eləsək, müəyyən bir məntiqi nəticələr də gələ bilərik. Əlbəttə, bizi çox düşündürür. Füzat dövrünün ziyalıları, indi həmin o zəka potensialı görürsən tükənirmi? Onların bir varisləri yetişəcəkmi? Bu özü də başqa bir sualdır, böyük bir tədqiqat mövzusudur. Belə deyək ki, estafet hansı əllərdədir, gələcəyimizin ziyalılarına bağlı hansı bir fikirləri söyləyə bilərik. Ziyalı sözü əlbəttə ki, dediyiniz kimi elə bir əbədi sualdır ki, burada o ümumi deyimlə desək, qələmlər sınıb. Hər bir tarixi dövrdən asılı olaraq ziyalı sözü gündəmə gəlir və hətta o dərəcədə zaman, tarix və ziyalı anlayışı sıx bağlıdır ki, belə bir qənaətdə var ki, ziyalı dövrünün məhsuludur, yetişdirməsidir. Nəyə görə belə deyirlər? Məsələnin tarixinə nəzər salsa, tipik qərb anlamda ziyalı, burjuaziya, elm, sənaye dövründə bilirsiniz, meydana çıxdı. Təbii ki, mütəfəkkirlər, filosoflar, bunlar tarix boyu olublar. Amma indiki anlamda ziyalı dediyimiz həmin təbəqə, bunlar burjuaziya dediyimiz yeni dövrdə elmin, sənətin inkişafı ilə birlikdə belə deyək, diqqəti cəlb elədi, onların tədqiqi həmin zamandan başlayıb. Və ziyalı, alim, artıq bizim əsrdə inteligent, inteligensiya, intellektual sözləri qoşa səslənir. Onları həm eyni mənada işlədən var, həm fərqli mənada işlədən var. Bu özü də maraqlı məsələdir. Ədəbiyyata nəzər salsaq, bəzən deyirlər ki, məsələn, alim nə vaxt ki, öz oturur işini görür, tədqiqatlarını aparır, tutalım, fizikçisi o nəzəriyyəsini yaradır, tutalım, humanitar sahədə öz nəzəriyyəsini yaradır. Hələlik o ki, öz kabinetində tədqiqatlarını aparır, o alimdir. Amma əgər, belə deyək, atom silahını, nəzəriyyəsini yaradan alim, artıq o, tətbiq edildikdən sonra, silaha çevrildikdən sonra artıq özünün ciddi ictimai siyasi mövqeyini ortaya qoyursa, bu zaman deyirik ki, aha, alim və ziyalı. Yəni, bu, belə deyək, tədqiqatlara da yanaşmadı. Mənə elə gəlir ki, burada bir həqiqət var. Ziyalı ümumilikdə dövlətin, bəşəriyyətin, cəmiyyətin, insanlığın taliyi, indiki və sonraki taliyi ilə bağlı müəyyən bir mövqeyə malik olmalıdır. Ona görə əlbəttə ki, xüsusilə tarixi transformasiyalar dövründə, geosiyasi dəyişimlər dövründə ziyalılara nəzər diqqətlər dikilir. Yeri gəlmişkən hazırda biz, belə deyək, təsadüfən də məhsəli bir dövrdə yaşayırıq. Bildiyiniz kimi, yeni bir dünya düzənin formalaşacağından bəhs edilir. Və belə bir zamanda da ziyalıya həm milli, lokal, həm də qlobal miqyasda bütün nəzərlər dikilib. Başqa məsələdə, əlbəttə ki, bizim Azərbaycan dövlətinin, xalqının ziyalılar ənənəsi həmişə olub, bu sərvətimiz olub və biz əlbəttə düşünməliyik ki, həmin ənənə davam edirmi?
ziyalı irsimiz indi hansı bir yeni nümunələrlə zənginləşir? Gənclərimiz, belə deyək, gələcəyimiz olan gənclərimiz zin ziyalı anlamı. Ümumilikdə indiki dedik ziyalı da dövrünün yetişdirməsidir. Yaxın gələcəyin ziyalısı necə görsənəcək? Tarix xan, bəs əslində elə mənim düşündürən maraqlı bir məsələ var. Siz çıxışınız əsnasında toxundunuz. Hər alim ziyalı deyil təbii ki, amma alimin ümumiyyətlə ziyalı olmaq üçün bir öhdəliyi, bir funksiyası olmalıdır mı sizcə? Belə düşünsək, məncə öhdəliyi funksiyası yoxdur. Amma alimin belə deyək, vətəndaş kimi, alim həm də vətəndaşdır bilirik. Dövləti üçün müəyyən məsələlərdə, ictimai-siyasi mərhələlərdə əgər ona öz mövqeyini bildirmək tələb olunursa, artıq bu tarixi zərurətdirsə və bu bir imperativdirsə, hökmən o alim mövqeyini bildirməli və dediyimiz kimi ziyalı təriflərindən biri də odur ki, o dövlətçilik, cəmiyyət, insanlıq məsələlərində öz mövqeyini bildirirsə, əlbəttə ki, onu da ziyalıya çevrilir. Əks halda biz əlbəttə ki, burada onun bir vətəndaşlığı qeyri-müəyyən qalır. Bütövlükdə hansı vətənin övladıdır, hansı ölkənin vətəndaşıdır. Bu məsələlər əlbəttə ki, daha ən çox ziyalının məhz dövləti, cəmiyyəti, xalqı ilə bağlı mövqeyini də açıqara çıxır. Tarix xanım, həm də son illərdə artıq dəyişən dünyada beyin mərkəzlərinin, tədqiqatçılıq institutlarının inkişaf etdiyini görürük. Dövlətlər bu məsələyə xüsusi diqqət arır. Hətta bəzi ölkələrdə sırf tədqiqat mərkəzlərindən ibarət olan və kiçik lokal townlar deyilən məhəllələr belə fəaliyyət göstərir. Ümumiyyətlə, son 10 ildə dövlətlərin tədqiqat sahəsində hansı yeniliklər olubdur və beynəlxalq trendlər fonunda Azərbaycanda indi bu sahədəki situasiyanı necə dəyərləndirirsiniz? Bilirsiniz, ümumiyyətlə, tədqiqat və ziyalı mövzusu çox sıx bağlıdır. Ziyalı və tədqiqat mövzusunun gündəmə gəlməsi də həm dövrdən, həm bütövlükdə siyasi ictimai proseslərdən asılıdır. Əgər biz sualınızda humanitar tədqiqatları nəzərdə tuturuqsa və yeri gəlmişkən deyək ki, nədənsə ictimai humanitar sahədə çalışan tədqiqatçılardan ziyalı mövqeyi daha çox gözlənilir. Bu gözlənti olur. Nəyə görə? Çünki onların predmeti, obyekti, onların işlədiyi materiya insandır, cəmiyyətdir, dövlətdir. Buna görə onlardan daha çox gözləntilər olur və bu aspektdə sual verirsinizsə, hal-hazırda təbii ki, bəşəriyyəti həqiqətən də deyərdik ki, bir yol ayrıcında yaxalayan inqilabi kəşflər mövzusudur. Bu kəşflər bəşəriyyəti hara aparacaq. Götürək bu Big Data-dır, süni intellekt texnologiyalardır, bütün bu yeni belə deyə, informasiya inqilabının nəticələridir. Yəni, bəşəriyyət əvvəllər bilirsiniz ki, kəşflərin ideyanın dəmirə çevrilməsinə qədər əsrlər keçirdi, bəzən yüzyıllar keçirdi. Amma hal-hazırda hesablandıb, yəni ideyanın dəmirə çevrilməsi aradığı bir həftəyə mümkün olur. Süni intellektlə, ümumiyyətlə, ola bilsin saatlarla mümkün olur. Bu, çox böyük ciddi məsələlərdir və mənə elə gəlir ki, Azərbaycanda da alimlərin, tədqiqatçıların qarşısında duran çox mühüm məsələ bunlara müsbət və mənfi tərəfləridir. Hər bir kəşf bilirsiniz ki, özü ilə müsbətlərlə yanaşı mənfilər gətirir, negativ nəticələr gətirir. Lakin, həqiqətən də bu süni intellekt texnologiyalarının ən böyük qorxusu odur ki, artıq təbii zəkaya, rəqib bir zəka yaralır və haradasa desək, təbii alim ağılına bir süni alim ağılı rəqib yaranıb və burada həqiqətən də böyük bir təhdidlər mövcuddur və bilirsiniz ki, bununla bağlı dünyada onların hətta sürətini, süni intellekt texnologiyalarının tədqiqat sürətini yavaşıtmaqla bağlı dünyanın bütün ölkələrindən, başda bir belə deyək, dövrün intellektualı, həm də ən zəngin adamı sayılan Elon Musk başda olmaqla bu texnologiyaların inkişaf sürətini yavaşıtmaqla bağlı, bu qədər tələsməməklə bağlı artıq qlobal petisiya başlanıbdır. Bu özü də deyək ki, bir ziyalı, qlobal ziyalı hərəkatı bunu hesab eləyə bilərik. Azərbaycanda da bura qoşulanlar var. Bir mənalı olaraq, əlbəttə ki, bu birincisi həmin təhdidləri ictimai humanitar elmlər tərəfindən araşdırılması və ikincisi özümüzün bu çağırışlara hazır olmağını, müvafiq kadr korpuslarımızın hazır olmasını tələb eləyir və biz baxmalıyıq nəyə malikik
bu sahələrdə süni intellekt texnologiyaları olsun, informasiya kommunikasiya olsun, kiber təhlükəsizliyi olsun, biliriz ki, bunlar da artıq tamamilə humanitar bir məsələ olub. Çünki hamısının arxasında insan amili durur. İnsan amili olan yerdə bütün sahələr humanitar elmlərin, ictimai elmlərin predmetidir. Bu baxımdan əlbəttə ki, bizdə müvafiq kadrlar hazırlanmalıdır, tədqiqatlar işıq üzü görməlidir, cəmiyyət mariflənməlidir bu təhdidlərlə bağlı və hazır olmalıdır. Çünki artıq biz bilirik ki, bu texnologiyaların deepfake deyilən bir mərhələsi var ki, və bu istənilən cəmiyyəti də çaxnaşma salmağa, anidən, çox qısa bir vaxtda çaxnaşma salmağa qadir olan texnologiyalar hazırdır və bu özü də alimin və elmin məsuliyyətini dəfələrlə yüksəldi. Tarixan, bir maraqlı məsələyə toxundunuz. Aslında bu mənim sevdiyim Yahud alimlərindən biri Yuval Noah Harari'nin belə bir çıxışı var idi ki, elm bəzən bizim istəmədiyimiz böyük fəlakətlərə səbəb ola bilir və aslında siz indi o tutaq ki, uranın zənginləşdirilməsini ixtira edən alim. Baxın, burada o alimin vicdanı məsələsi də düşündürücüdür. Və ümumiyyətlə, elmdə duyğu nə qədər əsaslı? Biz təbii ki, elm rasionallığa söykənir, əqlə təfəkkürə söykənir, amma axı tutaq ki, bəzən kəşf təhlükəli tendensiyalara səbəb olur. İndi bugün elmi fantastika janrında çəkilən filmlər, yazılan kitablar əslində o süni zəkanın səbəb olacağı problemlərlə bağlı həm də bir işartı rolunu oynayır. Bunu necə bəşəriyyət tənzimləyəcək sizcə? Yəni, baxın, bu süni zəkanın, bu robot texnika mühəndisliyinin inkişafı insanlığa gələcəkdə böyük problemlər gətirə bilərmi? Və bütün bunları da düşünüb biz elmdən, texnikadan geri mi qalmalıyıq? Yəni, burada biraz paradoks yoxdur mu sizcə? Ümumilikdə kəşflər özü bir paradoksdur. Hı-hı. Kəşflərin ümumiyyətlə baş verməsi, onların tətbiq, bunlar başdan ayağa paradokslarla bağlıdır. Sizin dediyiniz məsələ ki, qarşını ala biləcəkmi? Bu həqiqətən də bu qədər kəskin heç vaxt dünyanın qarşısında elmi kəşflər, elmi inqilabın nəticələrinin təhdidləri bu dərəcədə kəskin heç vaxt durmayıb. Artıq biz belə deyək, dediyimiz kimi o kəşf ilə onun tətbiqi arasındakı o ən qısa saniyələrəcən azalması ki, biz artıq fikir sürü, hətta bildiyiniz kimi Vision Pro deyilən artıq bu ən son bu texnologiyanı nəzər salsa, biz artıq gözümüzlə, fikrimizlə, fikrimizi oxuyan bu belə deyək, texnologiyalar gəlib çıxıb meydana. Bunlar əlbəttə ki, onların tənzimlənməsi ilə bağlı, belə deyək, ilk növbədə tənzimlənməsi ilə bağlı belə humanitar bir iradələr ortaya qoyulmalıdır. Duyğu dediniz, belə deyək, onu ümumiyyətlə elm və emosiya, elm və dəyərlərə gətirib çıxardaq. Mən onu dəyərlər müstəvisinə keçirirəm. Elmdə dəyərlər, ümumiyyətlə, bu olduqca əbədi, qlobal bir problemdir, bilirsiniz ki, xüsusilə bu metodologiya sahəsində biz çalışdığımız üçün dəyərlər və elm mövzusuna xüsusilə diqqət yetirmişik. Uzun müddət bilirsiniz ki, dəyərlər elm sayılmayıb, rasional elmin çərçivəsindən kənara çıxarılıb. Hətta İngiltərə Elmlər Akademiyası siyarlarında ilk dəfə orada etikanı çıxartdılar siyahdan ki, bu elm deyil, yəni laboratoriya müstəvisində stolunda tətbiq edilə bilməyən bir elm, elm deyil. İndi təsəvvür eləyin ki, elmin gəlib elə bir dövrə çatmışıq ki, biz həmin dəyər, duyğu deyilən məqama xilas çevrəsi kimi baxırıq nəyə görə? Yeganə ümid hazır ondan ibarətdir ki, süni intellektin, süni zəkanın bizdən güclü olmaması üçün onu duyğu verə bilmirlər. Yeganə ümidə baxın, gəlib hara gəlib çıxıb ki, yəni onun dəyər, duyğu, his proqramlaşdırılması, yəni hardasa bir paradoks qalıb ki, bu mümkün deyil və yalnız məhz onun hələ dünya bütün şaşkınlıq içərisində onu gözləyir ki, doğrudan mı bu zəkaya artıq dəyər, belə deyək, duyğu, his də proqramlaşdırmaq olar və əlbəttə ki, təbii ki, bu doğrudan da dünyanın bir sonunu gətirəcək bir kəşf ola bilər. Ancaq yəni hələlik bir 80% alimlər deyir ki, bu bir mənalı olaraq mümkün deyil və haradasa bir vaxtlar rasional elmin bəyənmədiyi o his və duyğu hazırda həmin rasional elmdən onun belə deyək, neqativ nəticələrindən dünyanı xilas edə bilər. O mərhələyə qədər gəlib çıxılıbdır. Bütövlükdə ümumiyyətlə bu yeni texnologiyaların mənə elə gəlir ki, sürəti ilə ki, qlobal petisiyada davam edir.
Hər halda bilirsiniz, burada bir global kollektiv addım alınmayacaq. Nəyə görə? Çünki, misal üçün, o başlanan petisiyada onu deyim ki, Çin iştirak eləmir. Çünki bu bir, belə deyək, qərb dövlətlərinin təşəbbüsüdür. Məsələn, Çin deyir ki, biz nəyə görə buna qoşulmalıyıq, biz öz tədqiqatlarımızı davam etdirəcəyik. Bu özü də nəyə göstərir? Onu göstərir ki, yəni dünyanın hər bir dövləti öz gəlir çıxarlarını nəzərə alaraq bu tədqiqatları özünün milli maraqlarına uyğun inkişaf elətdirir. Əlbəttə ki, bizim kimi belə deyək, dövlətlər ki, biz əsasən belə deyək, elmi kəşflərin tətbiqi və onların istehsala gətirilməsi, cəmiyyətə gətirilməsini əsasən bir strategiya kimi seçmişik. Lakin bununla yanaşı biz bilməliyik ki, bu sahədə istənilən belə deyək, potensialımız var. Çünki məhz artıq elə bir texnologiyaların kəşfi sahəsinə gəlib çıxmışıq ki, onun əsasını bir Azərbaycanlı qoyub, Lütfizadə qoyub və bilirsiniz ki, artıq orada dəqiq və qeyri-dəqiq humanitar elmlər sahəsində bir-birinə qarışıb. Bu qeyri-sərəs məntiq bir lingvistik məntiqdir. Bu bir de, belə deyək ki, orada hərflərdir, dil. Baxın, maşın öyrənilməsi, süni intellektin təməli olan məsələ bu ilə Lütfizadənin qeyri-sərəs məntiqi ilə olubdur. Bu onu göstərir ki, bizim belə deyək bu sahədə müəyyən özümüzün də cavab texnologiyaları yaratmaq, çağırışlara cavab vermək potensialımız mövcuddur. Tarıqım, gənclərin elmə yönəlməsi sahəsində hansı tendensiyaları müşahidə edirsiniz? Bəzən biz görürük ki, həqiqətən elmdən uzaqlaşan gənclik elm adı altında manipulyasiyadan belə deyək də, bir növ rasionalizm fırıldaqçılarının əlində oyuncağa çevrilirlər və bəzən ciddi tədqiqatlar, ciddi elmi dərgilər, nəşirlər, məqalələr oxunmur. Sosial mediyaya, populyar kültürə hesablanan ucuz şov xarakterli və sırınmış ziyalı mövqeyi olan adamları reklam edirlər. Bunlar bəzən qonşu ölkələrdən də ölkəmizə səfərlər edirlər. Və bu sahədə nələr müşahidə edirsiniz? Mən də oradan son vaxtlar çox düşündürən bir sual verdiniz, gerçəkdən. Bilirsiniz ki, son dövrdə ziyalı alim mövzusu gündəmə gəldi mediyamızda. Bu, birincisi, Türkiyədən dəvət edilən alimlərlə bağlı oldu. Yəni ki, onların gənclərimizə örnək kimi, yəni özümüzün sanki, belə deyək, alimlərimiz yoxmuş kimi. Və ikincisi, ikinci məsələ yenə də qardaş Türkiyənin örnəyi oldu. Orada yeni iqtidarın tamamilə intellektuallardan, yəni zəka sahəsində xüsusi göstəriciləri olan insanlardan dövlət vəzifələrinə gətirilməsi, yəni ən azı qərb mediyası yazdı ki, Türk yəni yeni kabineti texnokrat və intellektuallardan ibarət olub. Bu iki məqam ümumiyyətlə gənclər, onların sabahı, karyerası və bu məsələləri gündəmə gətirdi. Şəxsən mən ümumi formalaşım qənaəti çox belə deyə bəyənirəm ki, bir xalqı belə deyək elm zövqünü, düşüncə zövqünü korlamaq üçün onu belə deyək elə o cür düşünən insanları örnək göstərmək bəsdir. Çünki insanlara hansı bir düşüncə tərzləri təqdim edilirsə, onlar o cür də formalaşır və onu bir özlərinə rol model hesab edirlər, bir kumir hesab edirlər. Bu baxımdan şəxsən mənim subyektiv fikrimi desəm, mənə elə gəlir burada, bu mənim sırf öz mövqeyimdir. Yəni, Türkiyədən dəvət edilən o alimlərin Azərbaycanda örnək kimi təqdim edilməsi, bu Cəlal Şəngördü xüsusilə, İlbər Ortaylıdır. Mən çox istəyərdim ki, onları dəvət edən insanlar, onlarla bir Azərbaycanlı alimi də dəvət edərdilər. Həm bu çox maraqlı dialoq olardı, belə deyək ki, həm də ki, belə deyək ki, fikir müxtəlifliyi olardı. Deyilən məsələlərə fərqli bir Azərbaycanlı alimin baxışı da orada özünü yer ala bilərdi. Əslində isə biz gördük ki, bütövlükdə biz bilirik ki, ziyalı öz mövqeyini açıqlamalıdır, amma onu diktə etməməlidir. Biz gələn alimlərdə o diktəni gördük. Xüsusilə də bir dəyərlərə qarşı, ateizmdir, İslamdır, olduqca ziddiyyətli bir baxışlar formalaşır. Əlbəttə ki, biz bununla bağlı yazılarımız var, biz onunla çalışacaq ki, onlarla bağlı füyuzatın özünə də bir məqalə verək və öz mövqeyimizi orada işıqlandıraq. Bu olduqca mənə elə gəlir yanlış bir belə deyək, tendensiyadır.
Mən elə gəl, öz ölkəmizdə də çox dəyərli alimlər var və yenə də başqa yerdən alimləri bir şərtlə onları ideal komitə hesab etməmək, ikincisi onları hökmən bir Azərbaycan alimlə dialoqla dəvət edə bilərik. Bir misal çəkmək istəyirəm, xatırlatmaq istəyirəm sizə. Dünyada əsrin ən böyük dialoqu bilirsiniz ki, Jordan Peterson və Slavoj Žižek arasında oldu keçən illər. Yəni, bu əsrin dialoqu oldu. Yəni, bunlar YouTube-da milyonlarla izləyicisi olan bir alimlərdir. Və bunları Kanada'da dialoq, onların dialoqunu, o əsrin dialoqu kimi debatlarını təşkil elərdi. Baxın, iki fərqli baxış. Amma bizə gələn baxış kimi gördük biz. Biz əgər dəvət ediriksə, ən yaxşılar, bax, bunları dəvət edin. Mən yaxşı demirəm. Yəni, ən azı dəyərlər anlayışı olan alimlərə biz bir xalq olaraq, bir ümumiyyətlə bizim mədəni irsimizdə dəyərlər böyük bir yer tutur. Yeri gəlmişkən, mən adını çəkmişkən Jordan Peterson'a istəyirəm bu füzyat efirindən səslənim. Yəni, bu alim qərb dəyərlərini, bu bilirsiniz, bu azlıqlardır, bu dəqiqə hal-hazırda geniş yayılan həmin o belə deyək, LGBT ideologiyaya qarşı çıxdığı üçün onu bütün Kanada, Amerika universitetlərindən onu məhrum eləyiblər. Və bu insanın əvəzində o, yəni, təkcə Time qəzeti onu əsrin ən böyük intellektuallarına hesab edib, intellektualdan danışırıb. Biz yəni belə bir insanları dəvət eləyə bilərik və üstəlik də qərbli olub, qərbin o aşırı neo-anarxist dəyərlərinə qarşı çıxan bir alimləri biz ən azı ikinci təcrübə istəyirəm demək. Elon Musk tamı tanıyır. Rusiyada Elon Musk'ın adına sadəcə onun kanalının rusçası yaradılıb. Siz orada baxın, neçə milyonun izləmə var orada. Biz bəyən bunu edə bilmərik mi? Onu biz, siz bilirsiniz, o qədər dərin fəlsəfi bir mövzulara toxunur. Qərbin haradan hara gəlmir. Mən acı bir misal çəkmək. O deyir ki, mən öz kosmos raketlərimi yaradırdım, göyə uçurdum, işim bundan ibarətdir. Mən günü bir gün gördüm ki, Google və DeepMind dünya əhalisini monopoliya alır, onları idarə edir alqoritmlərlə. Dedim, mən bunu icazə verə bilməzdim. Ona görə deyir, mən oturub OpenAI və bilirsiniz ki, ilk dəfə o ChatGPT-ni yaradan və deyir, mən məhz gördüm ki, Google və DeepMind dünyanı alqoritmlə artıq özü tam bir müstəmləkə yaradır. Yəni, bu bir fəlsəfədir, həqiqətən bir ziyalı baxışıdır. Və mən məcbur oldum ki, deyir, özüm paralel bir suyun intellekt yaradım ki, bunları meydana, belə bütün meydanı tək görməsinlər. Bu özü nə deməkdir? Bu, mən hesab edirəm ki, əsl bir alim mövqeyidir. Eləcə də bilirsiniz ki, onun da qərbdəki bir ideologiyla, xüsusilə Bayda tam bir müharibə elan eləyibdir. Biz izləyirik bu məsələləri və o baxımdan dəyərlər, əlbəttə ki, dediyiniz ilm və dəyərlərə yeni gəlirik. Hər bir alimdə, intellektualda dəyərlərə mövqi, onu alim edən, onu hansısa bir təbəqə tərəfdən dəstəklənməsini təmin edən. Bu baxımdan, yəni biz dəvət ediriksə, ən yaxşıları dəvət edirik. Və yaxud da biz elmi populyarlaşdırmaq istəyiriksə, başqa ölkələrdəki olduğu kimi onların kanallarını, necə ki, bizdə bu vasitələr azdır. Azərbaycan dilində tərcümə edirik və təsəvvürləyin ki, yəni bütün, bəlkə mən an azı 5 milyon onu izləyici olur. Çünki bu o qədər dərəcədə maraqlı bir məsələlərdir. Ona görə bizə bu solğun kopiyalar deyək, surətlər deyək, populist, elm adından populist. Elmin populyarlaşması başqa şeydir, elmin populist tamamilə var. Yəni populist siyasətdə də qorxuludur, pisdir. Populist bu elmdə də, ədəbiyyatda da bilirsiniz, çox gözəl dediniz. Yəni, populizm hər yerdə, belə deyək, xalqı gəncləri yanlışa aparan bir istiqamətdir, hesab edirəm. Tarix xanım, elmin populyarlaşdırılmasından bəhs elədiniz. Əslində, bu çox aktual bir mövzudur. Uzun illər, baxın, mediada bir çox həmkarlarımız bu məsələyə cəhd ediblər. Məsələn, mən daha əvvəl xəbər saytlarının birində işləyərkən Kosmos adlı bir layihə açmışdım. Sonra mən televiziya layihəsi kimi bir çox telekanallara verdim. Heç kim bəyənməz ki, buna heç bir şirkət reklam verməyəcək. İndi bugün də Füzat TV-də bu tip söhbətlər edirik. Yəni, bir növ, belə deyək, o sosial medianı və efir məkanını zənginə götürmüş qaranlığın içərisində belə söhbətlər, digər bir televiziyada tədqiqata həsr olunan verilişlərlə
belə deyək də, o qaranlıqdan işığa çıxmağa çalışırıq. İndi deyirlər ki, cəmiyyətdə elmə maraq yoxdur, ona görə də elmi populyarlaşdırmağa çalışmaq əbəs cəhdlərdir, amma bilirsiniz, qərbdə də paparazzinin, şov, belə deyək də, kültünün üstün olduğu dövrlərdə Carl Sagan'ın layihələri televiziyalarda milyonlarla izlənməyə sahib oldu. Biz necə elmi populyarlaşdıra bilərik? Maarifçilərimizin üzərinə bu sahədə hansı məsuliyyət düşür? Deyərdim, ağırlı sualdır, məni olduqca düşündürən bir sualdır. Yeri gəlmişkən, sənin o layihə, mən səni tanımamışdan görmüşdüm və mən deyirdim ki, bu nə gözəl belə layihədir, hələ də deyəsən o durur mediyada. Elmin populyarlaşdırılması, bu əvvəla müqəddəs bir işdir. Bütövlükdə elm ulu nizamidən gələk ki, elmlə biliklə. Yəni, bir cəmiyyət elmə dəyər verib, onu yayan, cəmiyyətdə elmə marağı yaradan mühit yaratmırsa, orada elm olması mümkün deyil. Çünki biz bu sualları çox vermişik. Yəni, niyə bizim yaradıcı insanlar gediblər, başqa yerdə böyük bir böyük mütəfəkkir alimlər olublar və s. və ilə axır, biz əgər səmimi danışdıq. Sosial mühit, əgər biz Pareto optimallıq faizini desək, 80% elmin inkişafı mühitdən, Həmin o 20% dediyimiz genetik irsiyyət və qabiliyyətlərdən asılı olmuş olur. Elmin populyarlaşdırılmasının üçün müvafiq elmi infrastruktur olmalıdır. Burada ilk növbədə elmi jurnalistik olmalıdır. Mən Azərbaycanda bir dənə elmi jurnalist yadıma gəlir, Möhbətdin Səmədi idi. Sonra başı kimi gənclərimizdir və əlbəttə ki, bu füyuzatda biz oturmuşuq, bunu biz deməyə bilmərik. Yəni, bunlar çox azdır. Həmin 80-20 desək, 80% onun həm bu clickbait mediyası, 20% deyək ki, bax bu cür, belə deyək, irsimizə, elmimizə sahib çıxan mediyadır. Elmi jurnalistikanın olmadığı bir ölkəni həqiqətən təsəvvür etmək bu olduqca arzu olunmaz məsələdir. Bunu o deməkdir ki, elmi belə deyək, kütləviləşdirən bir konkret medialar var, o jurnalistlər yetişib, Elm diplomatları yetişib, onlar birisi elmi diplomatiyası da var indi çox. Elm YouTube kanalları var, YouTuberləri var. Əslində, inansız gənclər bundan çox maraqlanarlar. Gənclər bilirsiniz ki, hal-hazırda Z nəsil özü də artıq yetkinliyə gedib, alfa nəsil yetişib. Bunlar 2010-2012-ci ildə yetişən uşaqlar, dünyaya gələn uşaqlardır. Artıq onların bir onlar gənclik yaşına bir qədəm qoyurlar. Və bu nəsil, bu, dedik ki, ziyalı dedik, bunlar sanki dünyaya artıq bir hazır, bir oxumuş bir insanlar kimi gəlirlər və onlar, belə deyək, əllərində telefon, belə deyək, doğulurlar. O baxımdan bu gənclərə sadəcə doğru yönətmək lazımdır ki, onlar həmin elm youtuberlər olsun, elmi kütləviləşdirən bir kanallar açsınlar və görərlər ki, həqiqətən orada həm fayda var, həm mariflənmə var, ümumiyyətlə, hər şey orada var, dəyərlər də var, elm də var və nəyin ki, biz deyirik bu saat bu TikTok şəbəkəsidir, onun özündə nə qədər elmlə bağlı, bəli, biz şəbəkələr görürük və mən bilirsiniz, adam otururuq, fikirləşir etsinlə, nə qədər belə bizim elm kanallarımız var, orta məktəbdə uşaqların öyrənməsi üçün də əlbəttə var, tamamilə yox demirəm, amma məhz kütləviləşdirilməsi, elmin populyarlaşması istiqamətində bunlar bizdə olduqca azdır və bununla bağlı təşviq edilmə yoxdur, təşviq edilməsi. Bizdə, təşviq kimi etməlidir? Bilirsiniz, bir bilik cəmiyyəti yaradır. Mən, məsəl üçün, gedək sovetlərin təcrübəsinə. Bilirsiniz ki, sovetlərin heç nə olması da bir elmə dəyər verən bir quruluş idi. Yəni, bu UNESCO-da onun təhsil sistemini belə deyək, təqdir etmişdi. Bu bir reallıqdır və faktdır. Və kosmos, belə deyək, kosmosa birinci uçmaq da, belə deyək, boş yerdən olmamışdır. Bilik cəmiyyətləri var idi. Bizdə bir il yaradıldı, sonra belə deyək, o hara getsə, hələ də biz bilmirik. İkincisi, bilirsiniz, elm şəxsi fədakarlıq tələb edir. Misal üçün, maliyyə, açıq deyirəm, biz araşdırdım mən, maliyyə nə qədər ayrılır, hər il geri qaytarılır. Elm fondu, elmin inkişaf fondu. Ayrılan maliyyəni qaytarır geri. Nəhayət, Maliyyə Nazirliyidir ki, mən artıq pul ayırmayacaq. Niyə qaytarırlar? Ona görə, axı, idarəçilik yoxdur. Elmi idarəçilik, həmin elmi populyarlaşdırılması sanki elə bilirlər ki,
Hər hansı hökmən layihə olma. Mariflənməyə də bir maliyyələr ayrılmalıdır, motivasiya edilməlidir, təşviq edilməlidir. Biraz həm də Tahirə xanım, bu elmin populyarlaşdırılması biraz media, sosial media, İKT imkanlarında deyək olmasa elementar biliklər tələb edir. Amma mən bildiyim qədərilə özünü alim deyən elə insanlar var ki, adi ümumiyyətlə e-mailları belə mövcud deyil. O da doğrudur, o da doğrudur. Hətta mən sizə deyim ki, bu yaxınlarda bir şərh gördüm, ürək ağrısıyla bir belə deyək ki, proqramçı qeyd edir ki, bu orta məktəbdəki müəllimləri xahiş edirik, informatika müəllimlərini xahiş edirik, aparımla təkmilləşmə kursuna. Yəni, artıq demək olar ki, hansısa bir 10 il qabaq ki, arxaik bir şeylər öyrədirlər uşaqlara. Yəni, tamamilə sözünü daha qoyub. Fədakarlıq məqamına gəlmək istəyirəm. Bilirsiniz, maliyyə biz ən böyük alimlərə baxsaq, bunlar hamısı bir növ imkansız, haradasa indi. Lomonosov olsun, adlarını zaya bilərik, Yusuf Məmədəliyev olsun. Amerikada Elmlər Akademiyası xalqın köməyi ilə tikilib, pulu hamının maliyyəsi ilə tikilib və onun adını Amerika xalqının elm evi qoyublar. Yaxud da fədakarlıqla bağlı deyək ki, həmin məşhur Bill Gates deyir ki, hal-hazırda bəşəriyyət elə bir problemlərlə üzvədir ki, onları həll etməyə ən azı 20 dənə Elon Musk lazımdır dünyaya. Bu nəyi göstərir? Yəni, tək insanlar fədakarlıqla, fəaliyyətlə. Bəli, bəli. Onlar çox bir işlər görə bilərlər. Götürək, belə deyək, Səlcuq Bayraqdar nümunəsinə də toxunaq. Məsəl üçün, o MIT-ni bitirdi, Massachusetts. Gəldi MIT mühiti adlı dünya elmində dediyiniz sosial mühit var. Bu nə deməkdir? Məsəl üçün, onlar hər uşağa bir notebook, hər il bir uşaqlarla bağlı. Yəni, elmi mühitin yaradılması başlanır, bax, uşaq yaşından məktəbə qədər dövrdə. Mən sizə bir maraqlı fakt deyim. NASA-nın indiyə qədər Mars'a göndərdiyi bütün onların adı, qurğunun adı baxça yaxşı uşaqlar arasında müsabiqə keçirilməklə seçilib. Baxça yaxşı uşaqlara deyilib ki, biz bunu Mars'a göndəririk, Ay'a göndəririk, nə adını qoyaq? Müstəsna olaraq baxça yaşlı uşaqlar bütün bu altı qurğunun adını qoyub, təsəvvürləyin. Yəni, görün bu uşaqlarda nə boydur, belə bir deyək, yaxud bayraqlardan bir misal çəkim. Deyir, bir uşaq gəlir, əlini qoyur bayraqdan üstünə, ömür boyu unutmur. Artıq onda bir motivasiya yarandı, o da istəyir ki, elmə gəlsin, elmə maraq. Açıq desəm, Azərbaycanda elmə, maraq yaratmaq. Ailələrdə valideynlər qədər hələ heç kim fədakarlıq eləmir. Baxın, Azərbaycan anası, atası, valideyni uşağın oxuması üçün, övladın oxuması üçün, yəni fədakarlığı biz oradan götürməliyik. Amma bir qədər sonra biz nə görürük? Baxın, orta yəni mariflənmə, oxumaq üçün övladına hər şey olmalıdır. Azərbaycan valideyni, bax, mənə elə gəlir ki, bu çox böyük bir fenomen hesab eləyirəm bunu həqiqətən də. Və sadəcə biz artıq gəldik orta məktəbin sonunacaq. Burada tək valideynlə olmur axı. Mən bir dənə yəkən nümunə bilirəm ki, muzey yaradıblar. Çox təsvirəm, onun adını da unutmuşam. Və orada öz qüvvəsi ilə yaradır. Təbiətçünaslıq muzeyi. Olduqca maraqlı bir muzeydir. Bir dəfə onu çəkib göstərsələr də yaxşı olar. Çox təsvir eləyirəm. Onun adını mən unutmuşam. Və Şəmi müəllim var, məşhur bilirsiniz bu. Həm pedagogdur, onun himayəsində yaradılıb. Üzürlü sayısın, soyadını unutdum. Yəni, elmi maraq yaradan mühit oldusa, oradan lütfizadələr də çıxacaq, Elon Musklar da çıxacaq. Tahir xanım, bax, maraqlı bir şey dediniz. O alfa nəslindən də bəhs eləyəcəyik. Biz bu Teknofest Azərbaycanda gördük. Həqiqətən bu 12-13 yaşlı ixtiraçı uşaqlar var idi. Yəni, zəka nə qədər işləyir, o qədər maraqlı şeylər düşünürlər. Və yaxud da mən bu barədə bir araşdırma da apardım. Xarici beynəlxalq elmi konferanslarda nə qədər yer tutanlar var? Mən hələ o fən olimpiyadalarında qələbə qazanan riyaziyyatçı uşaqlarımızı, kimyaçı, fizikaya meyilli tələbələrimizi nəzərdə tutmaq. Həqiqətən ixtiraçı tələbələr, şagirdlər yetişir. Amma yəni, biraz o, belə deyək, alfa nəslindən indi deyə ümidli olacaq. Bəs bu heç əvvəlki nəslə getməyə, o e-mail işlətməyi bilməyənlər bir problemdirsə, elmdən uzaq qalan bu bayağı şeyləri trendə çevirən və belə deyək də, ucuz brend arxasınca qaçan Z nəsli var. Onlar da bir problem deyilmi sizcə? Çox doğrudur. Bilirsiniz, bu Z və alfa nəsli
deyirik ki, artık olan potensialı var. Onlar onsuz da elə arayırlar ki, hansı bir sahə öz... Onlar kreativ bir nəsildir, bilirsiniz de bunlar. Nəsillər nəzəriyyəsi var artık dünyada. Ötən əsrin 80-ci illərdə nəsillər nəzəriyyəsi var. Ve Z və Alfa nəsli xüsusilə bu kreativ, axtarışda olan yeniliklərə ac belə bir nəsildir. Yetər ki, onları düzgün yoxsa onlar TikTok'a gedirlər, belə deyək, başqa sosial şəbəkələrdə bizim arzu etmədiyimiz, belə deyək, onların həm vaxtı, həm enerjisi, belə deyək, doğru yönləndirilmir. O baxımdan sözü, belə deyək, qüvvət, ötən həftə yazıldı ki, Elon Musk 14 yaşlı uşağı Tesla şirkətinə işə götürdü. Yəni, biz artıq belə bir dövrə də gəlib çıxdıq. Mən əlbəttə, belə deyək, stəkanın yarısı boş deyən belə mövqeydə deyiləm. Hərəkat var, xüsusilə Teknofestlə, belə deyək, bunun böyük təsiri oldu. Və Azərbaycanda həqiqətən bu artıq bir ənənəyə çevrilir. İldən ilə, belə deyək, o maraqlı bir tendensiyanda hissedeyim. Deməli, məlum oldu ki, Azərbaycan xalqının, Azərbaycan valideyinin dediyim elmi fədakarlığı, məlum oldu ki, uşaqların elmi bacarıqlarını o məktəbdən sonra dərnəklər, belə deyək, nə deyirik onlara, Azərbaycanda özəl dərnəklər, elm, bilik dərnəkləri ən yüksək artan biznes forması olub. Siz baxın, nə qədər maraqlı. Görün, yəni burada... Ailələrin elmi olan etibarı inanılmaz. Yəni, bu həm biznesdir, istəyirsinizsə, həm də ölkənin gələcəyidir. Görün, burada nə qədər maraqlı tendensiya. Amma biz bu tərəfinə baxsaq ki, sosial imkanı az olan uşaqlara ki, onlar həmisi o özəl bilik, elm dərnəklərinə gedə bilmirlər. Onların azı bir 80 dənəsinin adını mən özümdə qeyd eləmişim. Yəni, baxın, bu deməli, valideynlər ora həvəslə öz övladlarını aparırlar və bu biznes inkişaf edir, şaxələnir. Bu nə qədər maraqlıdır. Və o baxımdan bu sistem, təzə sistem təcrübəsi gəlir bizə. Əlbəttə ki, bu azdır, təkdir, bu olduqca çoxalmalıdır. Bəlkə də qeyri-adekvat misal olsa, mən Cənubi Koreyadan misal çəkəcəm, yox, Şimali Koreyadan. Oradakı uşaq sarayını görsə, elm, texnika sarayını. Yəni, elmin gücünü belə bir rejimlər də görür. Yəni, dünyada o analog olmayan bir uşaq sarayı yaradıblar. Bu özü də belə deyək, onu göstərir ki, belə rejimlər də elmin biliyinə olmasını bilirlər. Yəni, mənə elə gəlir, ən böyük saraylar, ən böyük mərkəzlər uşaqlar üçün olmalıdır. Onları elmə, motivasiya eləməyə, cəlb eləmək üçün olmalıdır ki, xüsusilə bu yeni nəslin o elmə axtarışları, bu təşnə olmasından biz istifadə eləməliyik, hesab eləyik. Sonuncu bir sualı da ünvanlamaq istəyirəm. İndi biz füyuzatın ışığına yığışmışıq. Siz də biraz Əlibəy Hüseynzadədən bəhs elədiniz. Qısa və yekun olaraq, sizcə, əslində bəlkə də biraz klişə sualdı, amma düşünürəm ki, maraqlı sualdı. Sizcə, Əlibəy Hüseynzadənin davamçıları, hansı ki, indi çox təhlükəli dövrdür, baxın, o qloballaşma sizin bəhs elədiyiniz feminizm hüquqları, LGBT hüquqları adı altında yad ideologiyaların sırınmağa çalışılması, bu qədər ucuz bayağı trendlər, bu gəncliyin içərisindən bir Əlibəy Hüseynzadə kultu davamçıları çıxacaqmı? Yəni, bir əsr sonra yeni bir Əlibəy Hüseynzadəçilik, füyuzatçılıq ənənələri görə biləcəkmi gənclər arasında? Biz ümumiyyətlə nikbin olmalıyıq. Kəşflərdən danışdıq. Paradoks, kəşflər paradoksundan. Kəşflərin nəzəriyyəsinin birinci prinsipindən budur ki, dünyada heç bir bədbin adam kəşf eləyə, yarada bilməyib. Ancaq nikbin inanan adamlar nəyisə kəşf eləyə biliblər. O baxımdan, əlbəttə biz nikbin yanaşmalıq, amma və lakin əlbəttə ki, bir əsr yeri gəlmiş ki, artıq keçib. Və bugün əlbəttə ki, hələ ki biz belə deyək, ola bilsin, o var, biz onu hələ hiss eləmirik. Bir əsr sonra, bəli, bu bizi olduqca ciddi düşündürməlidir. Öz tərəfindən qeyd edə bilərəm ki, dəyərlər hal-hazırda olduqca kəskin, bilirsiniz. Bu, sanki bu süni zəka texnologiyaları özü də bu məsələni gündəmə gətirdi, çağırışa çevirdi. Və insanlıq öz-özünü məhv eləməyə doğru gəlib çatıbsa, İnsanlar o zaman belə deyək, həm qeyri-ixtiyar olaraq dəyərlərə qayıdırlar. Bilirsiniz, açığı deyim, uzun müddət Qərbin bu ideoloji cərəyanlarından araşdıran bir adam kimi mən
çox təəccüblənirəm. Yəni Qərbdə, Amerikada hal-hazırda həmin bu ayda həmin azlıqların ideologiyası necə böyük bir müqavimət var? Olduqca böyük bir müqavimət var. Artıq uşaqları ki, uşaqların böyük müdafiəsinə keçirilib, bilirsiniz ki, onlar da böyük təbliğat aparırlar. Bu özü maraqlı bir təcrübədir. Digər tərəfdən öz dəyərlərimizə gəldi. Mənə elə gəlir ki, Azərbaycan xalqı həqiqətən də mənəvi dəyərlərinə belə deyək də, milli varlığımızın təməli dəyərlərimizdir. Bizi var edən və gələcəkdə də bizi var edəcək nəsə varsa bu bizim dəyərlərimizdir. Biz bundan çıxış eləməliyik və dəyərlərimizi qorumalıyıq. Ancaq əlbəttə görür ailə dəyərlərimiz aşınmaya məruz qalıb. Başqa sahələrdə biz buna qarşı əlbəttə ki, cəmiyyət olaraq, xalq olaraq, ziyalılar olaraq çox ciddi şəkildə öz mövqeyimizi ortaya qoymalıyıq. Çünki əgər dəyərlər qorunmursa, hal-hazırdır ki, qloballaşan cəmiyyətdə sərhədlərin şərti anlayışı çevrildiyi, şəffaf olduğu bir dövrdə dəyərlər qorunmazsa, böyük ziyalılar da olmaz. Ziyalılara böyük edən nədir? Onların dəyərləri, Əli Bilsinzadən türkçülük, İslamçılıq və müasirlik. Yəni biz görürsüz, müasirlik də o. Mən elə gəlir ki, yəni əlbəttə ki, bu cür əsrlərə gedən bir düstur, dəyər düsturunu verən bir bizim ziyalımız olubsa, Əli Bilsinzadə kimi, o baxımdan əlbəttə biz nikbin yanaşırıq və bir şərtlə ki, biz qlobal dəyərsizliyə qarşı öz mənəvi müqavimətimizi bir qalxan kimi qoymalıyıq və ancaq belə inkişaf edə bilərik. Çox sağ olun, Tariq xanım, təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm. Xatırladım ki, bugün arxa planda qonağımız Sosial Tədqiqatlar Mərkəzi İdarə Heyətinin üzvü tədqiqatçı Profesor Tahirə Allahyarova idi. Biz demək olar ki, 45 dəqiqəyə yaxın söhbətimizdə cəmiyyəti maraqlandıran çox maraqlı və aktual məsələləri müzakirə etdik. Gözünüz arxa planda olsun və çalışın əqliniz, zəkanız heç vaxt arxa planda qalmasın.